Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Müğənni Emil Bədəlov Zaurla Günaydın verilişinin qonağı olub. Axşam Nöqtəz xəbər verir ki, sənətçi proqrama Həyat Yoldaşı xanım və qızları Səadət Zeynəblə birlikdə qatılıb. Həyat yoldaşından danışan xanım son vaxtlar evdə çox oturur. Ev işlərində mənə kömək etmir, ancaq lampalar xarab olanda dəyişir sözlərini söyləyib. Xanım hazırda bağçada çalışır. O bildirib ki, bağça baldızına aiddir.